bu nəzarət buraxılış məntəqəsinin birbaşa Ermənistanın nəzarətinə keçməsi İranla bağlı. Sərhədin də isə 50-50yə, yəni ki, olması perspektivdə Zəngəzur dəhlizində o təhlükəsizlik məsələləri ki var ki, e, e, Rusiya istəyir ki, 10 Noyabr bəyanatına əsasən üçtərəfli razılaşma olsun, orada olsun. Bu olacaq mı, yoxsa olmayacaq mı? İran da razı deyil ki, başqa qüvvəndə olmasına. Yoxsa onu Ermənistan artıq bəlkə də perspektivdə izah edəcəyi bu təhlükəsizlik bir yerdə həyata keçirdə bir müddət, tutaq ki, konkret bir müddət oymaqdan. Və yoxda ki, istəyəcəkdi ki, dünənləri çıxışında paşinyan dedi ki, ikinci bir dövlət orada təhlükəsizlik təmin etməyincək. Yəni biz təmin edəcəyik və, və bununla da giriş-çıxışa da bizə də məsələ mesaj göndərdi ki, İranın şərtlərinin necə odur. Mən istərdim bir dostlarımıza da münasibət bildirək ki, bu bizim perspektivdə Zəngəzur dəhlizinin e, belədəki açılmasında bizim də şərtlərimiz necə asanlaşdıracaq bu proses. Rusiya ilə Ermənistan arasındakı bu yaranmış vəziyyət sərhəd məsələsi yoxsa daha da çətinləşəcək? Şey, Məsələn, sizin dediyiniz o çıxışda ə, Paşinyan ə, sanki Qərb'in fikirləri ilə Azərbaycanı şantaj edirdi. Yəni siz ə, Qərb'in dəstəyi ilə, Qərb'in təhlükəsizlik təmin etməsi ilə razı değildinizsə, buyurun, artıq Ermənistan Qərbi də qəbul etmir, 3-cü dövlət də qəbul etmir. Siz Ermənistanın təhlükəsizliyi təmin edəcəyi şərtlərlə razılaşmalı olacaqsınız. Əslində bu bir növ Azərbaycana bir şantaj dili idi, amma mənisə bilirəm ki ə, Azərbaycan bunu da qəbul edəcək. O dərəcədə inandırıcı deyil. Ümumiyyətlə Azərbaycanın indiki şərtlərlə da, ə, daxilində, Azərbaycana daha doğrusu edilən təzyiqlər daxilində anabib, bu sülh müqaviləsinə aid deyil ha, bilirsiniz də Azərbaycan məsələn sülh müqaviləsindən çıxarıb. Bə, bəli, bəli, bəli. Zəngəzur Zəngəzur dəhlizi ilə bağlı. Çünki Ermənistan tərəfi nə deyir? deyil. Biz nəqliyyat kommunikasiya xəttlərinin açılmasına hazırıq. Bir arzında bunu aça da bilərik və hətta təhlükəsizliyi də təmin edirik. Bəli, biz öhdəlik götürmüşük. Naxçıvanla əlaqənin qurulmasına, buyursunlar, əlaqə qurulsun. Amma bunu dedik, dedikdən dərhal sonra da nəyi əlavə edirlər? Sülh kəsilməsini. O kəs kimi o təklifi ki, o təklif heç bir halda həqiqətli təklif deyil, həm də heç bir halda Azərbaycan tərəfindən qəbul edilməyəcək. Hansı ki, o təklif Ermənistan Konqresmenlərinin senatorlarının dövlət katibinə, dövlət departamentlərinə müraciətində başlıca şərtlərdən biri idi. Yəni bunu, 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 bunu edin Azərbaycan və yax siz dediniz İlham Əliyev. Təziqləri edin ki, COP 19 ərəfəsində ki, Azərbaycan bu iki şərti qəbul etmək məsuliyyətində qalsın. Hansı ki, şərti. Birincisi ə sülh kəşf mətnini qəbul etsin, razılaşmasını. İkincisi, ermənlərin geri qayıdışı və Çınaq arası erməni etnik ə, erməni hər mənsublu, bir cinayətkarların buraxılması. Bəli, cinayətkarlar da siyasi məhbusadlandırılırlar hətta onlar. E, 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 demək, e, etnik erməni mənsubluğu siyasi məhbusların azad olunması ilə bağlı məsələ. Bunların hamısının xidmət etməsi nədir? Yəni nə qədər ki Ermənistan cəmiyyəti, Ermənistan siyasi elitası Qərbim maraqlarından çıxış edərək Zəngəzur dəhlizi ilə bağlı yanaşma ortaya qoyacaqdı. Mən isə vətənlərimiz Zəngəzur dəhlizi ilə bağlı real imkanlar, real perspektivlər yaranmış olduğunu